Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Yeni Biləcəri Lokomotiv Deposunun açılışı olub. Azərbaycan prezidenti İlham Əliyev açılışda iştirak edib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavit Qurbanov prezident İlham Əliyevə Yeni Biləcəri lokomotiv deposunda yaradılan şərait barədə məlumat verib. Bildirilib ki, yeni depoda lokomotivlərin texniki baxışı və təmir işləri aparılacaq. MDB məkanında ilk dəfə Azərbaycanda yaradılan bu zür deposunun istifadəyə verilməsi 4-cü sənaye inqilabına keçidlə bağlı planotlardan biridir. Deponun üzərində günəş panelləri quraşdırılıb ki, alınan enerji depoda istifadə olunur. Burada zəruri infrastruktur yaradılıb, dünyanın aparıcı şirkətlərinin istehsalı olan müasir avadanlıqlar quraşdırılıb. Deponun tikintisi Dəyişən cərəyanla işləyən 50 lokomotiv üçün 2 deponun Biləcəri və Gəncə lokomotiv depolarının tikintisi layihəsi çərçivəsində həyata keçirilib. Yeni depoların nəzərdə tutulduğu dəyişilən cərəyanlı 40 yük lokomotivi və ikili elektrik təchizatı sistemində işləyən 10 sərnişin lokomotivi dünyanın aparıcı şirkətlərindən sifariş edilib. 28 yük və 10 sərnişin lokomotivi olmaqla 38 müasir Alstom lokomotivi artıq Azərbaycana gətirilib. Ömürlükdə bu deponun istifadəyə verilməsi enerji resursları qanayətinə, istismarın asanlaşdırılmasına, qatarların hərəkət sürətinin artırılmasına və nəticə etibarı ilə yük və səlişin daşamasında səmərəllik göstəricisinin yaxşılaşdırılmasına, lokomotivlərin gücünün çoxalmasına imkan yaradacaq. Depoda xarici ölkələrdə təlim keçmiş 150-yə yaxın yüksək ixtisaslı işçi çalışacaq. Dövlət başçısı yeni deponun açılışını edib